içək. Sən boğazı üzər. Oğuru gəlirdin Aygüz oradan. Külü qoyum sən kişi başına. Arvada və bir söz deyə bilmədin, ne? Xala qurban olum, xala nə olar, xala heç kəsə demə. Əgər oğlumu məndən ayırmağa çalışsan, bir saniyədə bu evdə qala bilməyəcəksən. Kimsə sənin xətrinə dəyib. Anam nəsə dedi sənə. Sən kim sanaz mənə bayır atırsan? Bura mənim əmmin evidir. Ver bura da, başımı xarab eləmə də. O gecə serialı bu axşam saat 19:30-da.